Sələm bir də əziz şagirdlərim, bərabərsizlər mövzusuna davam edək. Sual 56. Demək, 2x² minus 1 kiçik bərabər 0 olarsa, həllər çoxluğunu tapaq. 2x² çıxılsın 1 kiçik bərabər 0-dirsə, əvvəlcə biz bu tənliyi 0-a bərabər eləyəcəyik. 2x² çıx 1 bərabər 0 köklərini tapmaq üçün. Buradan da x² bərabər 2-də 1, x də bərabərdir. Plus minus kökətdə 2-də 1. Dedik ki, bərabərsizlik əgər kiçik bərabərdirsə, öz araları olur. Yəni, mənfi demək, kökətdə 2-də 1 və müsbət kökətdə 2-də 1 şəklində olur. Doğru cavab C variantı. Beləcə uşaqlar. Sonra baxaq 57-ci suala. 57-ci sualda demək, belə bir bərabərsizlik verilib bizə. X minus 2 vurulsun x plus 3 kiçik bərabərdir 0. Və burada biz kökləri vuruqların hər birini 0-a bərabər eləyib. Deməli, tənliyin köklərini tapacaq ki, x 2-dir və x mənfi 3-dür. 0-dən kiçik bərabər və x-lərin əmsalı hər ikisi müsbət olarsa, öz araları olur mənfi 3-dən 2-yə qədər. Bərabərsizliklər metodu ilə də və yaxud ədəd oxunda çəkib də eləmək olar. Mənfi 3 və 2. Demək, 2-dən böyük bir qiymət qoyaq. Uşaqlar, bax, bura. Buna deyirlər. Deməli, 4 qoysaq, daha doğrusu 3 qoysaq. Misalı köçürdək bura. Rahat olsun. Demək, böyük köçdən bir vahid çox. Yəni, x-ə məsəl üçün 3 qoysaq burada. Deməli, bu müsbət eləyir, bu da müsbət eləyir. 0 qoysaq. 0 qoysaq, bu mənfi eləyir, bu müsbət 3 eləyir. Mənfini müsbətə vuranda mənfi eləyəcək. Bura da olacaq mənfi. Bizdən kiçik bərabər soruşur deyə, mənfi aralıq haradadırsa oranı götürürük. İntervallar üsulunu həll etdik uşaqlar. Mənfi 3-dən 2-yə qədər olur, yəni A variantı. Sonra baxaq 58-ci suala. 58-ci diqqətli olun. Bax, x çıxısı 2 sağ tərəfdə də var, sol tərəfdə də. Ona görə, belə deyək, x çıx 2 vurulsun, x çıx 5, bunu yazırıq mötərizədə. Aydınım, indi sol tərəfə keçirsə, x çıx 2 vurulsun, x minus 5, çıxılsın x çıx 2, kiçik bərabərdir 0. Onun yerini dəyişdikdə, elə bir bunu keçirdik, yerdə içində qalmayanda 0 yazırıq. İndi bu ortaq vuruqdur, x çıx 2-nin mötərizə xaricinə çıxarsaq, olur x çıx 5, çıx 1. Kiçik bərabərdir 0-dan. Bunu da hər birini təzədən sadələşdirib yazırıq. Köklər əgər, demək, hansı sıfırdan kiçik bərabərdirsə, öz araları olacaq. Bu 2-dir, bununki də 6-dır. Olacaq 2 ilə 6 aralığında. Yəni, bu şəkildə, parça şəklindədir. Y variantı, həz uşaqlar. Sonra baxaq 59-cu suala. Yadda saxlamaq lazımdır ki, kvadratik funksiya, yəni x çıxısının 3-ün kvadratı həmişə 0-dan böyük bərabərdir. Bax, bura böyük bərabərdir 0-dan. Biz burada x bərabər 3 kökünü tapacaq, yəni ondan fərqli olmalıdır. Çünki x 3 olarsa, bu bərabərsizlik 0-a bərabər olar, amma bu deyir ki, 0-dan böyük olsun. X bərabər 3 bunun kökü deyil. İndi bunu həll eləyəcəyik. X plus 2 böyükdürsə 0-dan, x böyükdür mənfi 2-dən. Diqqətli olun, elə bil mənfi 2-dən getməliydi müsbət sonsuzluğa qədər. Lakin 3-ü ala bilmirdi, yəni 3-də kəsilir, sonra davam eləyir. Yəni olur, mənfi 2-dən 3-ə qədər, birləşmə 3-dən müsbət sonsuzluğa qədər. Olacaqdır, deməli, A variantı. 59-cu sual A variantı. Sonra baxaq 60-a. Demək, deyək ki, bunu ödəyən ən kiçik natural ədədi tapın. 1 minus x, demək, vurulsun 9 minus x-in kvadratı kiçikdir 0-dan. Hər birin köklərin tapmaq üçün hər bir mötərizədən 0-a bərabər eləyirik. 1 çıx x 0-dirsə, x eləyir 1. 9 minus x kvadratı bərabərdir 0-dirsə, x kvadratı 9, x də bərabərdir, plus minus 3. Demək, uşaqlar, bunun 3 dənə kökü oldu. Ədəd oxunda qeyd eləsək, mənfi 3, 1 və 3. Bu şəkildə yazsaq, 4 qoyaq. 4 qoyanda, yəni 3-dən böyük, bir vahid böyük 4 qoydum. X-ə 4 verəndə. Bu
olur mənfi, bur olur mənfi. Mənfini mənfiyə vuranda oldu müsbət. 1 ilə 3 aralığında 2 qoysam, 2 qoyanda bura mənfi, bura müsbət. Elə də mənfi. Mənfi 3 ilə 1 aralığında 0 qoysam, 0 qoysam bura müsbət, bura müsbət. Elə də müsbət, onda bura da mənfi olacaq. Həmişə bir müsbət, bir mənfi. Əgər mötərizənin xaricində kvadrat yoxdursa, belə olur çox vaxtı. Yenə də siz hər ehtimala qarşı hər aralıqdan bir rəqəm qoyub x-in yerinə tapın ki, daha dəqiq olsun. İndi deyir ki, bu şərti ödəyən ən kiçik natural ədədi tapın. Bizdə sıfırdan kiçik deyirsə, mənfi olan aralıqları yazır. Bax, mənfi hardadır? Burada və burada. Yəni, bu hissə və bu hissə. Olacaq, mənfi sonsuzluqdan mənfi 3-ə qədər, birləşmə 1-dən 3-ə qədər. İndi bizdən natural həllin soruşur və ən kiçiyin soruşur. Ona görə burada 2 var. Yəni, 1 ilə 3-ün arasında ən kiçik natural ədəd 2-dir uşaqlar. 1 çünki daxil deyil. Olur D variantı. Sonra baxaq 61-ci suala. Aha, yenə burada da işarə qoymuşam. Gəlin baxaq görək nə məsələdir. 2x0-ın 8, x bölü 2 kiçikdə 0. Sıfırdan kiçik olduğunu araşdırmaq üçün hər tərəfi sürət və məxrəci sıfıra bərabər eləyib kökləri tapırıq. Və ya kökü olmadığını. Yəni, burada x olmalıdır 4. Bir də x bölü 2 sıfırdan fərqli olmalıdır. Çünki mənfi 2 olsa onun mənası olmaz. İndi ədəd oxunda qeyd eləyəcəyik. Mənfi 2 və 4 belə çəkəcəyik. 5 qoysaq müsbət, 0 qoysaq mənfi. Yəqin ki, burada da eləyəcək müsbət. Çünki məsələn, mənfi 3 qoysaq yuxarı eləyir mənfi 14, aşağı eləyir mənfi 1. Mənfi mənfi bölü müsbət eləyir. Təbii ki, də düz yazdıq. İndi bizdən nə soruşur? Mənfi olanı, yəni sıfırdan kiçiyi soruşursa, mənfi hərdə də burada. Yəni, mənfi 2-dən 4-ə qədər. İndi deyir ki, neçə natural həlli var? İnşallah səhv eləməmsə bunun cavabını 5 götürmüşlər. Bunun 5 tam həlli var. Amma natural soruşduğuna görə orada ödüyür. Deməli, buranı ödəyən ədədlər mənfi 1-dir, 0-dır, 1-dir, 2-dir, 3-dür. Naturallar bunlardır da. Bilirik ki, 3 dənə ədəd var natural. Olur C variantı. Sonra baxaq 62-ci suala. Demək, 62-ci sualda kvadrat var. Və yadda saxlayın ki, x-in yerinə, yəni bunu sıfıra bərabər eləsək, x eləyir 2. Sıfıra kiçik bərabər, yəni burada altında xətt çəkilibsə, onda qiymət ala bilirsə, daha heç nəyədən fərqli eləmir. Çünki x 2 də olsa, problem deyil də, 2-ni elə bir ki, yerinə qoyanda sıfırı nəyə bölsək sıfır eləyir və o sıfır da bunun həllidir deyə. Bunu heç araşdırmırıq, bunu atırıq geçsin. Yadda saxlayın, kiçik bərabər və ya böyük bərabər olanda kvadratlı hissəni atın geçsin. Ancaq digərlərinə baxın. X bölü 4 bölə X bölü 7 kiçik bərabər 0. Bunu həll eləyək uşaqlar. Yenə sürət və məxrəci sıfıra bərabər eləyirik ki, bunun mənfi 4-də kökü, yəni 0-dır. X mənfi 4 olanda bu funksiya 0 verir. Eyni zamanda məxrəci sıfırdan fərqli eləyirik. Yəni, mənfi 7 ola bilməz. İndi onu biz ədəd oxunda çəkirik, qeyd eləyirik. Mənfi 7 və mənfi 4. Belə çəkəcəyik intervallar üsulu ilə. 5 qoyaq uşaqlar. 5 qoyanda müsbət. Məsəl üçün, mənfi 5 qoysaq. Deməli, mənfi. Onda burada olacaq müsbət. İndi bizdən soruşur kiçik bərabər. Yəni, bu hissəni. O da olur. Mənfi 7-dən mənfi 4-ə qədər. Ən kiçik tam uşaqlar burada 7-ni ala bilməz deyə. Baxın, burada belə bir qeyd eləmək yadımdan çıxdı. Axı 7-ni ala bilməz. Kiçik bərabər olsa belə məxrəc sıfırdan fərqli olmalıdır. Yəni, özüm qeyd eləmişəm ki, mənfi 7-ni ala bilməz. Buna görə də bura bu şəkildə yumru mötərizə olur. O da mənfi 7-dən mənfi 4-ə qədər olan ədədlər içərisində də ən kiçiyi olacaqdır mənfi 6. Məsəl üçün, deyə bilərsiniz ki, bəs müəllim, x bərabər 2-ni niyə atdıq? Gəlin, mən onu sizə daha aydın başa salım ki, siz onu yaxşı başa düşəsiniz və bir də sizdə qaranlıq yer qalmasın. Yəni, sualımız bu şəkildədir. Bunu da qoydum bura ki, yadınızda saxlayasınız. Deməli, hər birini sıfıra bərabər eləyirik. Tapırıq ki, x 2-dir. Burada mənfi 4-dür, burada da mənfi 7-dir. Sonra bax, bu 3 qiyməti ədəd oxunda qeyd eləyəcəyim. Yəni, demək istəyirəm ki, o 2 heç nə dəyişməyəcək də, siz də bunu görəsiniz. Mənfi 7, mənfi 4 və 2. Bu şəkildə yazırıq. 3 qoyaq.
3 koyanda bura müsbət, bura müsbət, bura müsbət. Düzdür mü? Mənfi 4 ile 2'nin arasında ikisini yine 0 koyaq. Bura müsbət, bura müsbət, bura müsbət. Gördünüz mü? Yəni burada 2 idi axı bunu 0'a çevirən qiymət. Və o da dəyişdirmədi heç nəyi. Yəni biz də bəyalar takmışıq ki, 4'dən sağ müsbət eləyib. Elə indi də eyni şey oldu. 2 də bunun köküdür də. 2'dən 2 çıxanda 0 eləyir, 0 ola bilər. 2 də bunun köküdür. Və salam, burası da mənfi müsbət eləyəcək. Mənfini də soruşdu belə. Yəni bu 2 heç nəyi dəyişmədi. O yüzden deyirəm ki, bu mənası yoxdur. Elə birbaşa mənfi 7 ilə mənfi 4'ü də yazıb tapmaq olardı. Sonra baxaq 63-cü suala. 63-də demək. Deyir, bu bərabər, yadda saxlayın ki, ən kiçik natural həllin soruşur uşaqlar. Demək yadından çıxdı. X kvadratı minus 5x minus 6 bölü x plus 2 olanda. Demək, bunu uşaqlar, vuruqlara ayırmaq ən yaxşı metoddur. Niyə? Elə də rahat olur. Amma yenə çalışırsınızsa, surəti ayrı sıfıra bərabər eləyin. Bunun köklərin bilirik də, mənfi 1 ilə 6-dır. Çünki vuranda mənfi 6 eləsin, toplayanda müsbət 5. Bir də məxrəci 0-dan fərqli eləyirik. X fərqli olur mənfi 2-dən. Düzdür mü? İndi bizdə kökləri tapdığımı, bunun həmişə əksin yazırsınız da, mötərizə xəritəsində. Yazırsınız x plus 1, x minus 6. Yəni bu, bunun açılışıdır uşaqlar. X plus 2. Belə tapma rahat olur. Çünki niyə? Elə bir ki, elə də yerinə qoyanda rahat görsənir işarələr. İndi ədəd oxumuzda çəkə qeyd eləyək. Mənfi 2, demək, mənfi 1 və 6. İntervalımızı çəkəcəyik. Məsələn, 7 qoyaq. Bax, burada qoymaq rahatdır. 7 qoyanda burada müsbət, burada müsbət, burada müsbət. Mənfi 1 ilə 6-nın içində ən ideal rəqəm 0-dır qoymaq üçün. 0 qoyanda bura müsbət, bura mənfi olacaq mənfi. Çünki aşağıda müsbət eləyir. Mənfi 2 ilə mənfi 1-in arasında, məsələn, mənfi 1 onda 5 qoysaq, bura mənfi eləyəcək, bura mənfi eləyəcək, bura müsbət. Mənfi mənfiyə vuranda müsbət, müsbətə də böləndə müsbət. Nəsə uzun sözün qısası, yəni bir müsbət, bir mənfi bir-birini izləyir uşaqlar onsuzdan. İndi bizdən soruşur böyükdür sıfırı. Böyükdür sıfır bir buradadır, bir də burada. Olacaq, demək, mənfi 2-dən 1-ə qədər. Birləşmə 6-dan müsbət sonsuzluğa qədər. Yəni bu şəkildə olacaq bunun həlləri. İndi bizdən nə soruşur? Ən kiçik natural həllin soruşur. Bax, bu aralıqda mənfi 2-dən 1-ə qədər olduğuna görə 1-ə ala bilmir. Burada natural ədəd yoxdur. Burada da natural ədədlər başlayır 7-dən 8, 9, 7. Ən kiçik neçədir? 7-dən uşaqlar. Olur doğru cavab D variantı. Sonra baxaq 64-cü suala. 64-də demək yenə kvadrat var və kiçik bərabər varsa x bərabərdir mənfi 3 bunun köküdür. Yəni bu kəsilmir, bunu axtarmayasıyıq. Çünki mənfi 3 də bunun köküdür. Yaxşı mı? İndi bu bir hissəni həll eləyəcək ancaq. X çıx 5-in, yəni belə başa salaq ki, uşaqlar cüt dərəcədən qüvvəti olanlar həmişə 0-dan böyük bərabərdir. Əgər konkret ciddi kiçikdir və yaxud ciddi böyükdür yazsalar, bunun kökünü tapırıq və həmin ədədi orada kök kimi götürmürük, ondan fərqli eləyirik. Çünki, məsəl üçün, bu ciddi olsa, kiçikdir 0 olsa, bu mənfi 3 olsa, axı mənfi 3-ü yerinə qoyanda onu 0 eləyir, amma bu deyir ki, 0-dan kiçik olsun. Ona görə mənfi 3-də o kəsilir. Amma indi kəsilmir. X mənfi 3-də olsa, ola bilər də. 0 eləyir. Yəni bura mənfi 3 üstəcə 3 0 eləyir. 0 nəyə vursan 0 eləyir. 0 da kiçik bərabərdə 0-dan. Yəni mənfi 3 bunu ödəyir deyənə bunu kəsilməzliyi eləmir. Yəni bu onun köküdür. Ona görə onu atırıq, qalan hissəni həll eləyirik. Əgər elə başa düşmədisə, ikinci yolla da izah eləyərəm yenə də. Yenə hər birini ayrı-ayrı 0-a bərabər eləyirik. X plus 4 bərabərdə 0, x elədi mənfi 4. Və ədəd oxumuzu seçirik mənfi 4-dən 5-ə qədər. 6 qoyaq. 6 qoysaq uşaqlar, bura müsbət, bura müsbət. Mənfi 4-dən 5-in arasında 0 qoysaq, bura mənfi. Burada da məsəl üçün bir mənfi 5 qoysaq, bura mənfi, bura mənfi oldu müsbət. 0-dən kiçik aralığını istəyir, deməli bu aralıq da mənfi 4-dən 5-ə qədər. Həqiqətən də mənfi 3 onsuz da bura, yəni daxildir də bunu ödəyir. Aydın da mı? Mənfi 3 bunu ödəyir deyə o kəsilmir. Məsəl üçün, burada doğru cavab B variantıdır.
Ama çox uşaq götürür A və yaxud D yazır, səhv eləmiş olur. Olur. 64-cü sualda doğru cavab B. Belə. Məsəl üçün siz deyə bilərsiniz ki, mən onu başa düşmədim, niyə 3-ü atırıq? Yaxşı, gəl həll eləyək. Bu qalsın burada. Ara sıra ona baxacağıq. Yəni, müqayisə eləməkdən ötürü. İndi bunu götürürük bir də bura. Götürtməyək, bir də eləyək. X bərabər mənfi 3, X bərabər 5, X bərabər mənfi 4. Ədəd oxumuzu çəkək. Mənfi 4, mənfi 3 və 5. Qeyd elədi. İntervalımızı çəkdi. İndi 6 qoyaq. 6 qoysaq bura müsbət eləyəcək, düzdürmü? Mənfi 3 ilə 5-in arasında məsəl üçün 0 qoyaq. 0 qoysa müsbət, mənfi. Demək, bura elədi mənfi. Mənfi 4 ilə mənfi 3-ün arasında tutaq ki, mənfi 3 onda 5 qoyaq. Bura müsbət eləyəcək, onsuz da kvadratikdir deyə. Mənfi 3 onda 5 qoyanda bura mənfi eləyəcək, bura müsbət. Mənfi ilə müsbətə vuranda eləyir mənfi. Və burada avtomatik müsbət eləyəcək. Ümumiyyətlə, yadınızda saxlayın ki, bir müsbət gəlsə, kvadratlı olanda 2 dənə mənfi yan-yana gəlir, sonra müsbət. Və yaxud da müsbət mənfi ilə başımıza 2 dənə müsbət, sonra mənfi. Ortalar eyni olur və bunu sıfıra bərabər eləyən yer həmin oradadırsa. Gördünüz, mənfi olan hissə hər oldu? Mənfi 4-dən mənfi 3-ə qədər, mənfi 3-dən 5-ə qədər. Onda nə mənası var ki, uşaqlar, belə yazmağın? Mənfi 4-dən mənfi 3-ə, birləşmə mənfi 3-dən müsbət 5-ə. Bu 3 hər ikisində varsa, heç orada kəsilməsin də. Yəni, bu 3-ü atırıq, mənfi 4-dən 5-ə qədər götürürük. Bu şəkildə. Yəni, mən də bayaq belə yazmışdım birbaşa. Aydın mı? Sonra baxaq 65-ci suala. 65-ci sualda belə bir kəsr nisbətdir. Uşaqlar 0-dan böyük bərabərdir. 1 minus x bərabər 0, x elədi 1. X minus 3 bərabər deyil 0, x fərqlidir 3-dən. Fərqlidir olsa da onu kök kimi nəzərə alırıq. Onu qiymətdə istifadə eləyəcəyik. Demək, 1-i ala bilər uşaqlar. Amma 3-ü ala bilməz deyənə mən boş dairə seçirəm. Çünki 3 olsa məxrət 0 olar. 4 qoysaq, bura mənfi eləyəcək. Düzdür mü? Ona görə də sonra məsəl üçün 2 qoysaq. 2 qoysaq müsbət eləyəcək. Çünki 1 çıx 2 eləyir mənfi 1. 2 çıx 3 yenə mənfi 1. Mənfi mənfi bölünür, müsbət eləyir. 1-dən 2-yi də məsələn 0 qoysaq mənfi eləyəcək. Bizdən böyük bərabər soruşur deyənə bu hissə 1 daxildir, 3 daxil deyil. Olur. Demək bu hansındadır? S variantında. Olacaq S variantı. Uşaqlar, qısa olaraq da başa sala bilərəm. Yadda saxlayın. Belə olanda 1 ilə 3-ü tapdıq mı? Əgər x-in birinin əmsalı mənfi birininki müsbətdirsə, deməli əksi nə olur da? Böyük olanda öz araları olur. Kiçik olanda kənarlar. Belə deyək də, biz bayaqdan deyirdik ki, məsəl üçün, kiçikdir olanda bu hissə, kiçikdir olanda öz araları olur, böyük olanda kənarlar. Yəni, mənfi sonsuzda mənfi kiçik kökə qədər birləşmə böyük kökdə müsbət sonsuza. Amma indi birinin əmsalı mənfi işarəsi, birinin ki müsbət olsa, o zaman necə olur? Böyükdür olanda öz araları olur, kiçikdir olanda kənarlar. Bunu da yadınızda saxlayın. Baxaq 66-cı suala. Demək, 66-da bu pini bizə işarəni təqdim eləməkdən ötürü veribdir ki, yəni biz onu tutaq ki, mənfidir və yaxud müsbətdir. Yoxsa başqa bir anlamı yoxdur. Pi təxminən 3-dən 114 daxı. 3-dən 3-dən 114 çıxanda mənfi eləyir. Sürət mənfidirsə, demək, bu bərabərsi əksinə dəyişəcək. Çünki uşaqlar, mənfi nəyə böləndə müsbət eləyir? Təbii ki, də mənfiyə. Yəni, biz burada x plus 5-i birbaşa həmişə 0-dan 2-yi götürürük və yuxarı hissəni atırıq. Yaxşı mı? Əgər mənfidirsə, yuxarı hissəni atırıq, işarənin əksinə dəyişirik. Müsbətdirsə, atırıq, elə işarə də olduğu kimi qalır. Bunu yadınızda saxlayın. Bu da eləyəcək mənfi 5-dən kiçik eləyir A variantı. Sonra baxaq 67-yə. Yenə o da 66 kimidir uşaqlar. Belə irrasional ədədlər olduqda çalışın kvadrata yüksəldib hesablayın. Və yaxud kök altına salın. İçini içəri salanda 2-nin kvadratı vur 3 kimi girir. Olur kök altında 12. Bu birisi də 3-ün kvadratı vur 2 kimi girir. Olur 18. Köşkdə 12-dən köşkdə 18 çıxanda təbii ki,
Çiçekten böyle çıkanda cevap ne edəcək, mənfi edəcək. Surət mənfidir. Yəni o hesablamırıq. Sadəcə işarəsinə görə yazdıq. Ora mənfidirsə atırıq və işarənin əksinə dəyişirik. Yəni olur bu şəkildə uşaqlar. Sıfırdan kiçik. İndi yazırıq. Kök altında 2, x kiçikdir, mənfi 2. Burada da hər tərəfi köçdü 2-yə bölsə, x eləyir, mənfi kök altında 2. Demək, bu da olacaq A variantı. Çünki köçdü 2-dən sol tərəfdəki ədədlər A-dır da. Mənfi sonsuzda, mənfi köçdü 2-yə qədər. 68-ci suala baxaq. Bir A-nın hansı qiymətində bu tənliyin 2 müxtəlif kökü var? Tənliyin 2 müxtəlif kökü olması üçün diskriminant 0-dan böyük olmalıdır. Diskriminantın da düsturu necədir? B kvadratı minus 4AC. Düzdür mü? Bunu belə yazdıqdan sonra A neçədir? 1. B neçədir? Mənfi 3. C neçədir? 1 minus A. Qoyacaq yerinə 3-ün kvadratı. Yəni mənfi 3-ün kvadratı onsuz da müsbət edir. 9. Çıxılsın 4 vuraq. 1 vuraq. 1 minus A. Aha. Bu da səliqəli yazsaq. 9 çıxılsın 4. Üstə gəl 4A. Aha, bu belə yazıldıqdan sonra bu deyilir 5 çıxılsın. 5 üstə gəl 4A. Bəs bu belə oldu da düz yazmışam uşaqlar. 2 kökü olması üçün 0-dan böyük olacaq. 4A böyüdü mənfi 5. A da böyüdü mənfi 1 tam %25. O da olur B variantı. Bu şəkildə. İndi yazaq. Demək 69-cu sualı. Diqqətli olun uşaqlar. Bəzi bərabərsizlər var ki, orada tez onu görmək lazımdır. Məntiqi gözlə baxırsınız. Deyir ki, ən böyük tam həlli nə olar? Burada da bu birinci hissə həmişə 0-dan böyük bərabərdir. Deyin niyə? Çünki kvadratik funksiya həmişə 0-dan böyük bərabərdir. Onun üstə bir 9-da gələndə bu 9-dan böyük bərabərdir hətta. Yəni bu getdi. Çünki bu müsbətdir da. Müsbət desə onu da araşdırmanın nə mənası var ki, belə deyək. Onda araşdırırıq ancaq bu hissəni. X çıxılsın 1 kiçik bərabərdir 0. X də kiçik bərabərdir 1-dən. Olur belə. İndi deyir ki, bunun ən böyük tam həlli. Elə ən böyük tam həlli olacaq 1. Çünki bu 1-dən sola gedir də. 1-dən başlayır 0, mənfi 1 və s. və ilə axır. Onların içində ən böyük ədəd neçə deyib? 1-dədir uşaqlar. Olur. A variantı. İndi baxdıq 70-ə. 70-də də yenə kvadratik hissənin üstünə bir müsbət ədəd də gəlibsə, onu atın geçsin həmişə. Onu, yəni, bizi çaşdırmaqdan ötürü verir. Bu heç nə ehtiyac yoxdur da. Çünki bu onsuz da 0 olmur da. X kvadratı 105 fərqlidir 0-dan. X kvadratı zaten fərqlidir də mənfi 5-dən. Yəni, bu araşdırmanın yeri yoxdur uşaqlar. Bu getdi. Ancaq yuxarı hissə ilə işləyirik və yaxud məxrəcinə fərq yoxdur da. Belə bir ifadəni vuruq kimi də verə bilər. Yəni, bayaq verdi. Nisbət kimi də verə bilər. Məxrəcə də verə bilər, surətdə də. Fərq eləmir. Əsas odur, müsbətdirsə işarə qalır yerində, mənfidirsə işarə əksinə dəyişir. Hər halda atırıq. Bütün bu iki halın içində də atırıq geçsin. Aha, x çıxılsın 2, böyük bərabər 0-dan işləyirik. X də böyük bərabərdir 2-dən. O da olacaq A variantı. Belə əzbalalar. Sonra yazıram 71-i. Aha, 71-də də yenə yəqin ki, səhvə yol veriblər. Doğru cavab mən göstərmişəm 7. İndi baxarıq görək arxada nə imiş. Bu bərabərsizliyin tam həllərinin sayını tapın. Bunun tam həllərinin sayını indi tapacaqsın işləyəcəksiniz inşallah. Məxrəcə dəyişən varsa bunu çarpaz eləməyin. Bunu sol tərəfə keçirdin. Çünki çarpaz eləyəndə x bərabər 1 kökünü itirirsiniz. Əslində bu 1 ola bilməsə də onun bir kimi mahiyyəti var. Yəni orada biz onu fərqli eləməliyik. Aha, yazar uşaqlar. İçini sol tərəfə keçirdəcəyik. Məxrəcinə 1 qoyuruq. Böyükdür 0-dan. Həll eləyəndi bunu. Deməli, hər tərəfə ortaq məxrəcə gətirəcək. x-1, bura düşür 1, bura düşür x-1. x-1 çıxılsın 2, x-2, böyükdür 0. Sadələşdirsək, 3 çıxılsın x/x çıx, 1 böyükdür 0. Köklərin tapsa x bərabər 3, x bərabər 1. Deməli, x-in əmsalı mənfi oldu. Ona görə bunların öz arası olacaq uşaqlar. 1 ilə də 3-ün arasında neçə ədəd var? Cəmsi bir dənə ədəd var ki, o da 2-dir. Yəni, 1 ədəd var. Burada da gördüyümüz kimi bizə deyirdi ki, uşaqlar,
Natural hallerinin sayını tapın. Ona göre olacak Y variantı. Yani cevabı dediğimiz için başka şey götürürler ama bir de cevap. Bakın 70. suala. Aha, bu biraz maraqlı sualdır. Bir bu bərabərsinin həlli olmayan tam ədədlərin sayını tapın. Yine eyni qayda ilə biri sola keçirdəcəyik, orta məxrəci gətirəcəyik uşaqlar. X sıxılsın, 3 sıxılsın, 1 kiçiyi bərabər 0. Məxrəcinə 1 qoysaq, tamamlayıcı vururuq X sıx 3. Orta məxrəcə gətirsə, 2 sıxılsın, X bölü 3 kiçiyi bərabər 0. Həll eləsək, 5 minus X bölü X sıx 3 kiçiyi bərabər 0. Bir kökü oldu 5, bir kökü oldu 3. Burada kiçiyi bərabər oldu ona görə və X-in əmsalı mənfi oldu ona görə kənarlar olur. Amma 3 ala bilməz, yaxşı mı? Olacaq mənfi sonsuzluqdan 3-ə qədər birləşmə 5 müsbət sonsuzluq. Yəni lap belə çaşarsınızsa sizə bunu intervallar üsulu ilə də göstərə bilərəm. Bura oldu 3, 3-ü almır deyənə boş dairə yazdım. Bura oldu 5, 5-i alır deyənə qara dairə çünki kiçik bərabərdir. Məsələn 6 qoyaq aşağıla bura. 6 qoysaq 6-nı həmişə burada qoyun. Bura mənfi eləyir. Bura müsbət, bura mənfi. Gördünüz mənfini harada aldı? Mənfi sonsuzdan 3-ə qədər 5-dən müsbət sonsuz. Mən də zaten elə yazmışam. İndi bizə deyir ki, bəs bunun həlli olmayan ədədlərin sayını tap. Bax 3 bura daxil deyilsə, 3 daxil deyil də. Deməli həlli deyil də 3. 3 sonra 4. Artıq 5 bunun həllidir. Düzdürmü? Çünki 5-i ala bilər. Buna görə cəmsi olur 2 dənə demək 2 həll 2 ədəd var ki, bunun həlli deyil də. Yəni onlar da 3 ilə 4. Həlli olmayanları sualını soruşur, o da olur 2 dənə. Belə uşaqlar. Səbəbə 73-cü suala. 73-cü sualda demək deyir ki, bunu ödəyən ən böyük tam həlli tapın. Yine kiçik bərabərdirsə artıq bu ikini araşdırmırıq. Çünki deməli, əslində araşdıracağıq. Çünki burada konkret olaraq böyük tam həllini soruşur. Yaxşı, ayrıq da sıfıra bərabərliyə. X kvadrat minus 2 bərabərsə sıfıra. X kvadrat bərabər 2. X də bərabərdir. 100 minus kök altında 2. Düzdür mü? Məxrəci araşdırmayacağıq. Çünki x kvadrat bu düz 4 həmişə sıfırdan böyük. Yəni bu 4-dən böyük bərabərdir də. Çünki şuralar bunun ala biləcəyi, x kvadratını ala biləcəyi ən kiçik qiymət sıfırdır. Onun üstə 4 gəldi. Bu müsbətdir. Məxrəclə işimiz yoxdur. Ancaq surətlə işimiz var. Və x sıfırsa 2 bərabərdirsə sıfıra, x bərabər 2. Demək bunu necə araşdırmırıq uşaqlar? Yəni başa düşürük ki, x bərabər 2 bunun köküdür. Lakin sıfırdan kiçik olan həlləri buradadır. Mənfi kök altında 2 ilə müsbət kök altında 2. Bizdə bunlar daxildir hər ikisi. Bir də birləşmə 2. Bu belə yazılır həllər çoxluğu şəklində. Səliqəli olsun deyə bir dənə də yazım. Kök altında 2, müsbət kök altında 2, birləşmə 2. Düzdür mü? İndi bunun ala biləcəyi ən böyük tam həll nədir? 2-dir. Çünki 2 qoyanda da ödəyir də. 2 bunun həllidir. 0 eləyir. Aha, belə. 74 maraqlı sualdır, şifahidir. Deyir ki, aşağıdakılardan hansının həllər çoxluğu boşdur? Bilirik ki, modul yəni sıfırdan böyük bərabər olmalıdır. O heç vaxt mənfi 7-dən kiçik ola bilməz. Olur C variantı. Sonra 75 modul mənfidən böyük bərabərdir da. Yəni x-in hansı qiyməti alıb almamayla asılı olmayaraq bu həmişə mənfi 7-dən böyük olacaq. Olur 75-də A variantı. İndi 76. 76-cı sualda deyir ki, bu bərabərsinin həlli olmayan natural ədədlərin sayını tapın. X böyük bərabər 7-ni belə açırıq. Yəni modul olaraq bunun həllər çoxluğu belə yazır. X böyükdür 7, x kiçik bərabər mənfi 8. Yəni uşaqlar, bu belə deyək, ədəd oxunda mənfi 8-dən sol tərəfə qiymətlər alır, müsbət 8-dən də sağ tərəfə. Bunun həlli olmayan hissə bu hissədir. Bu da gəlir mənfi 7-dən müsbət 7-yə qədər. Düzdür mü? Bizdən natural soruşdu ona görə. Elə natural ancaq 1-dən 7-yə qədər də olur. 7 dənə bunun həlli yoxdur. Yəni bunu yazmağa heç ehtiyac yoxdur əslində. Buradan görsənir ki, 8 və 8-dən böyük ədədlər içərisində, yəni bunu ödəməyən
birden 8'e kadar olanlarda da 8 de dahil olmamakla, yani birden 7'ye kadar olur. D variantı. 77'ye baka. X sıfırın içi kiçiydi 6'dan. Bunu həll eləyəcəyik. X 2 kiçikdir 6, böyükdür mənfi 6. İki qat bərabər şəklində yazın həmişə modul kiçik olanda. Bir de bir şey yadınızda saxlayın ki, modul böyükdürsə birləşmə götürülür. Modul kiçikdirsə kəsişmə. İndi bu mənfi içini hər iki tərəfə əlavə edirik. Mənfi 6 üstəcə 2 kimi. Çıxılsın x kiçikdir 6 böyükdür 2. Mənfi 4 kiçikdir x kiçikdir 8. Demək mənfi 4-dən 8-ə qədər olan tam həllərin cəmini soruşur məndən. Buranı ödəyən ədədlər hansılardır? Gəlin yazaq. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 2. Bu hər dəfə yazmağa ehtiyac yoxdur. Sadəcə mən bir dəfə yazdım ki, yadınızda qalsın. Və bunları toplayanda şuralar. Mənfi 3 ilə müsbət 3 silah olur. Mənfi 2 ilə müsbət 2, 1 ilə 1, 0 onsuz da toplayanda heç nə dəyişmir. Qaldı bu ədədlər. Bunların da cəmi 22 edər. Yaxşı mı? Deməli olur 77-ci sualda da deyəsən 77-də olur D variantı. İndi baxıq 78-ə. 78-ci sualda ən kiçik qiymətini soruşur. Aha, x 2-dən kiçikdirsə yazırıq. X kiçikdir 2-dən, böyükdür mənfi 2-dən. Y-dən kiçik bərabər 3-dən, böyük bərabər də mənfi 3-dən. İndi bizdən soruşur 2x minus y-i. 2x minus y-i gəlmək üçün, yəni bu deyir hansı aralıqlarda qiymət alır. Daha doğrusu deyir ki, bunun ala biləcək ən kiçik tam qiymətini tapın. Aha, 2x-ə gətirək. Birinci səni 2-yə vuray hər tərəfi. Olur mənfi 4 kiçikdir 2x, kiçikdir 4. İndi y-i mənfiyə vuray. Hər tərəfə mənfiyə vursak, bunlar yerini dəyişir. Olur mənfi 3 kiçikdir mənfi y, kiçik bərabərdir, müsbət 3, burada da bərabər var. İndi bunlar tərəf-tərəfə toplayaq. Olur mənfi 7 kiçikdir 2, kısıq y, demək kiçikdir 7. Demək uşaqlar, niyə belə yazdım? Ona görə ki, bir dəfə 4, bu 4-ü ala bilmir, amma bu 3-ü ala bilirsə, demək bu da 7, tam mənfi 7-ni ala bilməyəcək də. Mənfi 7 ilə müsbət 7-nin arasında da deməli ən kiçik tam qiymət olur mənfi 6. Bu deyəsən mənfi 7 götürüblər. Daha əvvəllər mən yazmışam ki, C variantıda, yəni isbatında kitabda yazmışam. Yəqin ki, uşaqları göstərmək üçün. 79-a baxaq. Demək deyir ki, an hansı qiymətində modul kiçik bərabər bərabərsin yeganə həlli var. Yəni da saxlamaq lazımdır ki, modul həmişə sıfırdan böyük bərabər olmalıdır. Düzdürmü? Əgər burada kiçik bərabər yazıblarsa, demək orada yalnız sıfır olanda onun bir kökü olur. Yaxşı mı? Bura sıfır olmalıdır ki, cəmisi onun bir kökü olsun. Ona görə də A çıx 4-ü sıfıra bərabər eləyirik. A deyilir 4. İndi baxaq 80-ci suala. Aha, modul böyükdürdür. Modulu açacaq 2 dəfə. Böyükdür olanda bir dəfə özün olduğu kimi yazırıq. Bir dəfə də həmin şeyin əksini yazırıq. İşarə dəyişir. Bu şəkildə. İndi olacaq 2x böyükdür 4, x böyükdür 2. Burada da 2x kiçikdir, mənfi 6, x kiçikdir, mənfi 3. Demək uşaqlar, bunu ədəd oxunda belə qeyd edirlər. Mənfi 3-dən kiçik, bir də 2-dən böyük. O da olacaq A variantı şəklində. 80-ci sual deməli oldu A variantı. Bir də yazmayım ya da yaxşı yazım. Mənfi sonsuzdan mənfi 3-ə qədər 2 müsbət sonsuzluq şəkildə. İndi baxaq 81-ə. Bir bərabər yan üç bucaq. Bir dənə bərabər yan üç bucaq seçdik. Bərabərdir tərəfləri. Oturacağı 10 cm-dir. Laf yaxşı. Perimetr 28-dən kiçikdir. Perimetr kiçikdir 28-dən. İndi deyir ki, yan tərəf aşağıdakilərdən hansı ola bilər? Yan tərəflərə bir xx qoysa, bunun perimetri necə tapılır? Bilirik də, perimetr bərabər yanlı da 2a üstəgəl b-dir. Yəni, yan tərəflər üstəgəl oturacaq, kiçik olmalıdır 28-də. İndi biz bərabərsliyi həll eləyəcəyiz uşaqlar. O da olur, 2x kiçikdir 28 çıx 10, 2x kiçikdir 18, x də kiçikdir 9. Demək 9-dan kiçik, ilk ədəd hansıdır? 8. Heç onu, yəni, hansı ola bilər? Digərlər ola bilməz, çünki hamısı 9-dan böyüdür, bir dənə A variantı qalır. Ola bilər o deməkdir ki, yəni orada bir neçə həll mümkündür. Sadəcə varianta görə biz 11-ini tapırıq, yazacaq.
Sen için de sual. Maralı suallar ben de buradan. Değil mi? Bilet tipli suallar olan da bir bağladı mentikten fikirleşin. Yani o dakika sual cevap yazmaya tələsməyin. Səhv eləmiş ola bilərsiniz suallar. Dikkatli olun, xahiş edirəm. Çünkü elə olar ki, talibin bir sualdan da asılı ola bilər. Allah uzaq eləsin. Səhv yazsanız, yəni sizin olan bir şey sizin olmaz ucu. Bax, bu x çıx 5 bölünsün 5 çıx x. Bir-birinin əksidir mi? Bəli, əksidir. Bax, bunun qarşısına bir mənfi qoysam, bu olacaq 5 çıx x. Bunlar ixtisar gedir, qalır mənfi 1. Mənfi 1 sıfırdan kiçikdir mi? Bəli. Deməli, biz burada x'in yerine istənilən qiymət qoysaq, onu ödəyər. Amma məxrəc sıfır olmamaq şərtiylə. Məxrəcimizi də sıfırdan fərqli eləyirik. Olur, x fərqlidir 5. Yəni, 5'dən başqa hər şey ola bilər. Bunu necə seçirik? Ədəd oxunda 5 qoyuruq. Sağ tərəfi də qiymətlər ala bilər, sol tərəfi də. Deməli, bu gəlir mənfi sonsuzluqdan 5'e qədər stop eləyir, dayanır. Yəni, kəsilmə var burada. 5 müsbət sonsuzluq. O da olur D variantı şəklində. Belə əziz babalar. Sonra baxaq 83-cü suala. Demək, deyir ki, x plus 1 bölünmüş 1 minus y-in neçə tam qiyməti ola bilər? Yazaq. X plus 1-dirsə, surətimizdə hər tərəfə 1 əlavə eləyirik. 13 üstə gəl 1, kiçik bərabərdir x plus 1, kiçik bərabər 20 üstə gəl 1. Bölünmüş 1 minus y-dirsə, demək, bunu mənfiyə vuranda uşaqlar. Olur 2, kiçik bərabər mənfi y, kiçik bərabər 6. Ondan da üstünə 1 gəlirik. Olur 2 üstə gəl 1, kiçik bərabərdir. Demək, 1 çıxılsın y, kiçik bərabərdir 6 üstə gəl 1. Oldu mu? İndi bunu sadələşdirək, səliqəli formada yazaq. Olur 14, kiçik bərabər x bölü 1, kiçik bərabər 21. Burada da 3 kiçik bərabər 1 çıx y, kiçik bərabər 7. İndi nisbət olan da çarpaz olur həmişə. Elə bil ki, 14-ü 7-yə bölürük, solda yazırıq. Həmin bu nisbəti A böl B yazımda qısacası. 21-i də 3-ə bölüb sağda yazırıq. O da olur belə. Yəni 2 ilə 7-nin arasında qiymətlər ala bilər. İndi bizdən soruşur ki, neçə tam qiymət ola? Bir, hər ikisi daxildirsə, 7-dən 2-ni çıxırıq. Üstünə də 1 gəlirik. O da eləyir 6. Demək, doğru cavab oldu. D variantı. Bu şəkildə. 84-ə baxaq. 84-də görürük ki, bunlar ixtisar gedir. Amma ixtisar etməmişdən qabaq, onun həmin tənliyidə, yəni sıfıra bərabər olub olmadığını araşdırırıq. Görürük ki, x kvadrat plus x plus 1 həmişə sıfırdan böyükdür. Məncə, onu sərbəst hissəsinə ata bilərik. Niyə sıfırdan böyük olduğunu mən iddia edirəm? Çünki A 1-dir uşaqlar. X-in kvadratının əmsalı. D-si də sıfırdan kiçikdir. Baxın, 1 çıx 4 eləyir mənfi sıfırdan kiçikdir. Biz də demişdik axı, elə bu mövzunun əvvəlində dedim ki, A müsbətdirsə, D mənfidirsə, bu AX kvadratı plus BX plus C həmişə sıfırdan böyükdür. Bunu yadınızda saxlayın. Yəni, bu onsuz da həmişə sıfırdan böyükdür. Ona görə onu atırıq. Yəni, surət və məxrəc ixtisar eləyirik. Bunlar gedəndən sonra qalır belə bir ifadə. X plus, bunu da hər tərəfdən, bu da 1-in kvadratıdır da. Modullasaq, x plus 3-ün modulu kiçik bərabərdir 1-dən. Bunu da hər tərəfin, elə bir ki, iki qat bərabərsizliyini yazırıq. Uşaqlar, x plus 3 kiçik bərabərdir 1-dən, böyük bərabər mənfi 1. 3 o tərəf tərəfə keçir mənfi 2 mi? O da olur mənfi 2. Demək, mənfi 4 ilə mənfi 2-nin arasında. İndi bizə deyir ki, ən kiçik, demək, hansı sual idi o? 84-cü. Ən kiçik tam həllini tapın, o da olur elə mənfi 4, A variantı. Belə. Sonra bax 85-ə. Bunun müsbət qiymətlər aldığı intervalı göstərməmizi istəyir. Mənfi 3x kvadrat plus 2x plus 8-in sıfırdan böyük olmasını araşdıracağız. Uşaqlar, köklərini tapaq. 4 plus 96 bərabər 100. B kvadrat 4 AC-dən istifadə elədim. Elə bir ki, D bərabər B kvadratı çıx 4 AC.
İçinin kıvadratı çıx. 4 vur mənfi 3 vur 8. Bu mənfi mənfi olduğuna göre toplandı. 4 dəfə 3'üm 12. Onun için de 80'in 96. 100. Yəni mən bunu birbaşa yazdım. Dedim ola bilər kimsə bilməsin. Yəni aydınlaşdırdım. Bu da müsbətdir. Köklərini tapacaq uşaqlar. Mənfi 2 üstəgəl 10. Yəni kök atdı D böl 2A. Bu elədi 8 bölək mənfi 6. Bu eləyir mənfi 3'də 4. X için de tapanda mənfi 2 minus 10 böl mənfi 6. O deyir mənfi 12 böl mənfi 6. O deyir 2. Demek bu köklərin tapdı uşaqlar. Bu şəkildə. Uşaqlar bir şey yadınızda saxlayın ki x kvadratın qarşısı mənfi olanda çalışın bunu. Mənfiyə bölün, bərabərsi eşsinə dəyişsin. 3x kvadratı minus 2x minus 8 kiçikdir 0 araşdıraq da. Çünki burada 0'dan kiçik aralıqda olacaq. Mənfi 3'dən, mənfi 3'dən 4'dən 2'ye qədər. O da olur A variantı. Belə. Sonra baxaq 86-cı suala. X kvadrat çıxırsan, x kubu böyüdü 0'dan. X kvadrat çıxırsan, mötərizə xaricinə 1 çıxı x böyüdü 0'dan. Dikkatli olaq uşaqlar. Burada x kvadratı 0'dan böyük bərabərdir. Yenə də hər halda 0'a bərabər edirik. Yəni bunu da 0'a bərabər edirik. Bu vurğu, bu vurğu da. X eləyir 1. Ədəd oxunda qeyd edirik. 0 və 1. 1'dir bu. İndi 2 qoysaq, 2'dən 8 çıxanda mənfi, demək, bura olacaq, müsbət olacaq. Məsəl üçün 0,10'da 5 qoysaq, uşaqlar 0,10'da 5 qoyanda burada müsbət edir, burada. Məsələn, mənfi 1 qoysaq, yenə də müsbət eləyəcək. Bizdə müsbəti soruşur və bu hissədə baxırıq. Müsbəti soruşursa, bu hissələrdə sadəcə 0'da kəsilmə var. Yəni, x kiçikdi 1'dən, lakin x 0'ı ala bilməz. Çünki 0 olsa, 0 böyüdü, 0 olmaz axı. Əslində, yəni ciddidirsə, yəni x 0 ola bilməz. Bu qoyuruq burada yerinə. Məsələn, 1'dən balaca istənilən ədəd qoyanda bu düz gəlir, lakin mənfi 5 qoysaq, məsəl üçün, mənfi 5'in kvadratı müsbət edir, amma kubu mənfi edir. Bəli, 1'dən kiçik hər şey ola bilər, bir dənə 0 da kəsilir. O da olur D variantı. Belə. Sonra baxaq 87-ci suala. 87-ci sualda deyir ki, bu bərabərsizliyin həmişə ödənməsi üçün M hansı intervalda olmalıdır? Bizə dedi ki, bərabərsizliyin ödənməsi üçün A müsbət olmalıdır, D-də kiçikdir 0 olmalıdır. Aha. İndi gəlin bunun diskriminantını hesablayaq. D bərabərdir B kvadratı minus 4AC. B-si 1-dir. 1 minus 12M. Kiçikdir 0-dan. Mənfi 12M kiçikdir. Mənfi 1-dən. M də böyükdür 12-də 1-dən. Salam. Uşaqlar, belə bir şey dedik də ki, M-in 0-dan böyük olmasın və 12-də 1-dən böyük olmasın. Qeyd edəcək. Bu 0 olsun, bu da 12-də 1 olsun. Bu sümbülə əmələ gələn yerdə kəsişməsini götürür. O da olur 12-də 1-də müsbət sonsuzluğa qədər olur. Y variantı. Belə. Bir baxaq 88-ci suala. Demək, bu qəşək sualdır uşaqlar. X kvadrat çıx, Y kvadratın ən böyük qiymətini soruşursa bizdən. X-in kvadratdır, yəni mənfi və ya müsbət fərq eləmir. Modulca ən böyük qiymətini qoyuruq yerinə. Görür ki, mənfi 6 ola bilər də. Kvadrat olur, müsbət 36, düzdür mü? Əgər Y mənfi və müsbət 2 ədədin arasındadırsa, Y-in yerinə həmişə 0 qoyun. Çünki kvadratı ən kiçik olan ədəd 0-dır. Qalanları hamısı 0-dan böyüdür. Olur, 36 çıx 0, o deyilir 36 olur. Y variantı. Aydındır mı? 88 Y. Sonra baxaq 89-cu suala. 89-da nə deyir bizə? 3 qat yəni sistemdir. Heç nə həll eləyək. Mənfi 5x, yəni 8x sola keçdi. 3x çıx 8x elədi mənfi 5x. Kiçikdir. Mənfi 4 bənə keçdi oldu 10. Yenə x-lər sola keçdi. Mənfi 3x böyükdür.
Menfi bir sağa çeşidi oldu. Demeli menfi 3. Burada da menfi 4x çiftti 12. Böyle uşaqlar. Çaşırsınızsa bir de yazın istəyirsiniz. Qoy ehtiyatlı olaq yazaq hamısın uşaqlarımız üçün ki başa düşməyəndə başa düşsün. 2x-5x böyükdür mənfi 4 plus 1. 11x çıxılsın 15x çiftdir 3 üstəri 9'dan. Bunu həll eləyək. Mənfi 5x çiftdir 10. Mənfi 3x böyükdür mənfi 3. Mənfi 4x çiftdir 12. Belə yazdıq uşaqlar. İndi gəlin bu həll eləyəm. X-lərin əmsalı mənfi olanda bərabər yazın dəyişirəksinə. X oldu böyükdür mənfi 2. X çiftdir 1. X böyükdür mənfi 3. Aha, indi ədəd oxunda qeyd eləyəcək. Mənfi 3-ü, mənfi 2-ni, 1-i. Bunu bərabərsizlər metodu ilə işarə eləyəcək. Yəni, xətt çəkəcək. Mənfi 2-dən sağdakı qiymətlər ala bilər. Burada 1-dən kiçik ədəd soldakı qiymətlər ala bilər. Burada da mənfi 3-dən böyük qiymətlər ala bilər. 3-ünün də kəsişdiyi yer har olduğu bura. Mənfi 2-dən 1-ə qədər. Belə az uşaqlar. Olur C variantı. Neyse bir daha. Neyse bakalım 90. suala. Demek x bölü 7 bölünsün. LC, Y, kiçik beraber 0. LC uşağlar. Yani 10 esasdan logarifmadı. Yani burası 10'du. Y'de eğilir ədədi. Təxminən 2 ilə 3'ün arasında yerleşir. 2 tam 10'da 7. Hissələri də var, yəni irrasional ədəddir, 1828 belə gedir. 2,7 belə deyək. İndi bunu bizə verib işarəsinə görə, başqa şeyə görə verməyib. İndi gəlin görə bu müsbətdir mi, yoxsa mənfidir mi, onu araşdıraq. Bu 10 əsr, bu da təxminən elə 3 kimi yazar. 2,7 yuvarlaqlaşanda 3 olur axı. Bax, bu 10 əsasdan 3 nə deməkdir? Təxminən 2-də 1-dir. Yəni, 10 üstü 2-də 1 kök atda 10'dur da. Təxminən kök atda 10'dan elə 3 çıxır da. Düzdür mü? Yəni, əsas odur ki, bunun müsbət olduğunu araşdırdıq, tapdıq ki, bura müsbətdir. İndi bu müsbətdirsə bunu atırıq gedir. Ancaq sürətlə işləyirik. X plus 7, kiçik bərabər 0. X də kiçik bərabər mənfi 7. Mənfi 7-dən kiçik bərabər. İndi deyir, ən böyük tam həlli olacaq elə mənfi 7. Siyah, bir variantı. Sonra baxaq 91-ə. Yenə x-ləri sol tərəfə keçirdəcəyiz uşaqlar. Ədədləri sağ tərəfə. Bunu da vurub açacaq. Hesablayacaq. 14x-dən 10x çıxanda 4x. Kiçik bərabər 12. 3x böyük bərabər mənfi 9. 2-lər getdi. 2 böyüdür mənfi 2-dən. Bu həmişə düzdür bu geçsin. İndi buranı hesablayacaq. X kiçik bərabər 3, x böyük bərabər mənfi 3. Demək, mənfi 3-dən böyüyü 3-dən kiçik. Bunu 2 qat bərabər seçəşində bu şəkildə yazırıq uşaqlar. O da olur mənfi 3 və müsbət 3. Belə, Y variantı. Yox, deyəsən, mən haradasa diqqətsiz eləmişəm. Bax, burada böyüşdürdü, mən böyük bərabər yazmışam. Demək, mənfi 3 alınır. Burada variantlara baxanda gördüm uşaqlar. Deməli, C variantı ilə Y variantı çox yaxındılar. Ona görə diqqətli olun. Siz də mənim kimi diqqətsiz eləməyin. Sonra baxaq 93-ə. 350-si həmişə müsbətdir. A parametrinin hansı qiymətində? Bu, həmişə müsbət olmaq üçün A 0-dan böyük, D 0-dan kiçik olmalıdır. A-sı 4-dür yaxşıdır. İndi diskriminant 0-dan kiçik olmasını ispatlayaq. Olacaq D bərabər 5A-nın kvadratı çıxılsın 4 vur, 4 vur 1. Bu olsun 0-dan kiçik. Olacaq 5A kvadratı çıx 16, kiçikdir 0. 5A-nın kvadratı 25A kvadratdır. Aha. Bunu da sıfıra bərabər eləyəcəyim. Köklərini tapmaq üçün uşaqlar. O da eləyər. Deməli, A kvadratı bərabər də 25-də 16. A da bərabər plus minus 5-də 4. Aha, kiçik olmasını istəyirsə, onların elə öz arasında olacaq. O da olur. Deməli, öz arasında odur ki, yəni kiçik köşkdən kiçik, böyük köşkdən. Yox, daha doğrusu, kiçik köşkdən böyük köşkün arası.
Çiçeği çöşten böyük, böyük çöşten çiçeği. Bu aralar çok yorgunum, uşaqlar üzülür, hesab edin arada dikkatsiz gelip sözleri saf deyə bilərəm veya hud variantı iş arayın deyəndə. Siz yani dikkatli olun. 94. X sayısı seçinin motorize kvadratı çiçeği 25. Bunu belə yazırıq uşaqlar. 25 yazacağım 5'in kvadratı. Sonra her taraftan belə deyək de köç alsaq modulda olur da. Modulda x çıx 2, çiçeği de 5'den. Bunu da 2 kat beraber seçersin belə yazırıq. Mənfi 2. Deməli. Biz hansı sual edirik? 94. Mənfi 5 üstəcə 2, çiçeği de x, çiçeği de 5 üstəcə 2. Mənfi 3'den böyük, 7'den çiçeği. 94. Aha, biz de burada deyir ki, bunu ödeyen tam ədədlərin cəmini tapın. Mənfi 4, mənfi 3'den böyük olacaq. Mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5 ve 6. 2'ye kadar gedir uşaqlar. Kalır burada. Demek 3, 4, 5, 6. 3, 4, 5, 6. Bunların da cəmi. Məlum məsələdir ki, 9, 9 edir 18. Belə uşaqlar. Neynədir? 25'i yazdıq 5'in kvadratı şeklinde. Her tarafdan köç aldıq. 2 kat bərabər seçimi modlu açdıq. Mənfi için her iki tarafı müsbət seçimi keçirdik. Yazdıq. Mənfi 3'dan müsbət 7'ye can ədədlər. Mənfi 2'dan müsbət 6'ya qədər. Mənfi 2 ilə müsbət 2'ye qədər olan ədədlərin cəmi 0'dır. Eşitlərin cəmi 0 olduğuna görə. Yerdə qalan ədədlər topladıq. Alındı ki 18'dir. Baxaq 95'e. Deyir ki, mənfi 1 ilə 0'ın arasında olarsa x, aşağıdakilərdən hangisi doğrudur? Aha. Bu, yəni x mənfəlidir da. Onda C variantıdır da şuralar. Yəni 1'i mənfiyə böləndə o 0'dan çıxıyor. Heç daha başqa variantlara baxmadıq. Siz baxaq. Fərq eləmir. Yəni bu ədəd mənfidir. Haradasa mənfi 0 onda 5'dir. Məsələn, bura qoyanda müsbət olur bu səhvdir. Sonra bura qoyanda bu səhvdir. Yəni belə də. Onsuz da C variant olduğunu açıq aşkar görmək olur. 96'ya baxaq. 96'da surət nəyi verir bizə? X plus 2'nin mötərizə kvadratını. Düzdür mü? Bu kiçik bərabər 0'dan. Bu həmişə 0'dan böyük bərabərdir. Onun için bunu atırıq gedir. Qalır x kvadrat çıx 9. Kiçikdir 0'dan. Bərabər yaza bilməliyik. Çünki məxrəc 0 ola bilməz. X kvadratı kiçikdir 9'dan. Bunu da modullasaq. Belə yazırsan. Deyilə bir ki 3. Çünki 9'da 3'ün kvadratı da axıb. Belə yazsaq. Kvadratlar gedir. Və belə kök alırıq. X de müsbət 3 ile mənfi 3'ün arasında uşaqlar. Olur A variantı. Beşinci cüzdə bunu da belə yazırsan. 9 3'ün kvadratıdır. Sonra kvadratları silirsen sadece X'i modulda yazırsan. Çünkü mənfi de olabilir, müsbət de olabilir. Baxalım 97'ye. Bu tipli sualları dediği ki, yəni cüt dərəcələri atırıq. Sadəcə onların kökü nəzərimizdə qalsın ki, x bərabər 2 ola bilər. Ona görə heç bir fərq yoxdur. Çünki kiçik bərabər 0'dır. X 2 olsa da heç bir problem yoxdur. O mənada. Yəni bunu nəzərə aldıq. İndi x fərqlidir 1'dən. Bunu yadınızda saxlayın. Gəlin indi bunu həll eləyək. Bunun kökləri olur 4, 3, 2, 1. Düzdür mü? Bunu ədəd oxunda yazacağız. Çünki adam çaşar. Demek 1, 2, 3, 4. Bunları ala bilər, biri ala bilməz. Ona görə 1 qalsın boş. Digərlərin rənglədi. Belə yazaq. Məsəl üçün 5 qoyaq. Bu əslində şuralar tam ədəd bərabəsinin həlli olan. Hesablayaq görək başımıza nə gəlir. 5 qoysaq. Müsbət, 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 müsbət. 3 ilə 4'ün arasında bir qiymət qoysaq. 3 onda 5 qoysaq. Mənfi, müsbət, müsbət, müsbət. Deməli, bir dənə bura mənfi elədi deyənə hamısı oldu mənfi. 2 ilə 3'ün arasında 2 onda 5 qoysaq. 2 onda 5 qoysaq. Mənfi, mənfi, müsbət, müsbət. Oldular müsbət. Sonra 1 ile 2'nin arasında mesela 1 onda 5 koysak mənfi, mənfi, kalanlar müsbət oldu yine müsbət. Sonra mənfi, mesela 0 koysak mənfi, mənfi, müsbət, müsbət. Burada oldu müsbət. 0'dan kiçik aralık bu hissedir şu an.
Ve hemsinin bunun çocuğu içi. Çünkü içi de sıfırı alabilirdi bayağı dediği ve birinci defa suala girişende dediği şey x içiydi. Bunun haller çoxluğu oldu. Mənfi 3'den müsbət 4'e kadar ve plus da 2. Bir bunun həlli deyil. Çünkü bir olsa mənasız olar. Məxrəci sıfır olar. Sıfıra da bölmə yoxdur. Aha, bunun değerinde neyini alalım? Bu müsbət 3'ü yerleşmişsin. Bunların cəmini istiyor bizden. Tam ədədlerin cəmi 3, 4. İçinin de cəmi eləyir 9. İşte 97 D variantı. Ümid varım ki başa düşdünüz. Sonra baxaq 98-ci suala. 98'de 10 bölü x kiçiydi 5 yazaq. Çünkü belə rahat olur. Çıx 5 kiçiydi 0. Məxrəcinə 1 qoysaq x-i də ortaq vururuq. 10 çıxılsın 5 x kiçiydi 0. Sürəti bərabər eləsək 0-a x eləyir 2. Məxrəci 0-dan fərqli olmalıdır. Ədəd oxu seçəcəm. 0-dan 2-ni qeyd eləyəcəm. 3 qoyacağım. 3 qoyanda mənfi olur. 1 qoyanda müsbət olur. Burada da mənfi. Olacaq mənfi sonsuzluqdan 0-a qədər. B variantı əziz uşaqlar. Mənfi sonsuzluqdan 0-a qədər və 2 müsbət sonsuzluq. Görürük də buradan. Mənfi sonsuzluqdan 0-a qədər və 2 müsbət sonsuzluq. Sonra baxaq 99-cu suala. Bu yenə çarpaz vurmayacaq, sola keçirdəcəyik. Demək yazacağım. X minus 5 bölü x çıxılsın. X bölü x plus 5 böyükdür 0'dan. Orta vuruq. X vurulmuş x plus 5'dir. Olur x minus 5 vuraq x plus 5 çıxılsın x'in kvadratı böyükdür 0'dan. Vurub açacağıq. X kvadratı minus 25. Çıx x kvadratı bölü x vura x plus 5 böyükdür 0'dan. X kvadratlar islah olundu. Mənfi 25 bölünmüş x vurulsun x plus 5 böyükdür 0'dan. Bu mənfidir deyə. Yəni sağ tərəf 0 olanda o ədədləri atın. Vuruqları, yəni nisbətlərdə fərq edən. Əsas işarəyə görə veriblər. Ona görə əksinə dəyişəcəyik. Çünki mənfini mənfiyə bölərsən ki, müsbət olsun da. Bunda kökü 0-dan mənfi 5-dir. Bunlar da öz araları olur. Mənfi 5-dən demək 0-a qədər olur. C variantı bu şəkildə. Sonra baxaq 100-cü suala. 100-cü sual da həmin suala oxşuyur. Biraz geniş versiyasıdır. Uzundursa da həll eləyərik. Problem deyil. Demək, x çıx 2 də x minus 1 çıxılsın. X minus 1 də x minus 2 ikisi bərabər 0. Bunlara ortaq məxrəc gətirəcəyik. Bu buna keçir. Ortaq tamamlayıcı vururuq. Bu da buna. Bu olur x minus 1'in mötərizə kvadratı çıx. X minus 2'nin mötərizə kvadratı ikisi bərabər 0. Aha. Sürəti sadələşdirək. Şurada buna bir a, buna bir b kimi baxsaq. X minus 1 plus x minus 2 vurulsun. X minus 1 çıx x plus 2. Məxrəci də yazıram olduğu kimi. Bunu hesablayırıq. 2x minus 3. Burada da x-lər getdi. Vurulsun 1. Düzdür mü? Yəni mənfi 1-in üstünə keçəni 1 eləyir. Məxrəc qalır yerində. X çıx 2 vurulsun. X minus 1 kiçiyi bərabər 0. İndi bunların hər birini ayrıca da sıfıra bərabər eləyəcəyik. Yazırıq 2x çıx 3 bərabər də 0x eləyir. 1.5. Bir dəfə də x çıx 2 bərabər də 0x eləyir 2. X minus 1 bərabər 0x bərabər 1. Aha. Bunu ədəd oxunda qeyd eləyək uşaqlar. 1, 1.5 və 2. Ona görə hansını ala bilər, hansını ala bilməz. Ona görə mən həmişə boş yazıram, sonra qaraldıram. Deməli, bu 2 ilə 1-i ala bilməz, amma 1.5-i ala bilər. Ona görə 1.5-i tünləşdirirəm. Yəqin ki, bura qədər bilmişdiniz. Bunu götürürəm. Aha, indi bizdən nə istəyir uşaqlar? Bizdən soruşur ki, sıfırdan balaca olsun. Sıfırdan kiçiyi. Aha.
İndi biz həmişə yadımızda saxlayırıq. Məsələn, uşaqların əşlərinin sual verdiyi yer nə olur? Deyir ki, bu bərabərsizdə hər şeyi tapıram. Sonra bilmirəm ki, nəyi harda qoyum yerinə. Əziz uşaqlar, köçləri tapdınız mı? Ədəd oxunda qeyd elədiniz mi? Sonra ən böyük köçdən bir vahid böyüyünü aparıb qoyursunuz. O tənliyə bərabərləşdirilmişdən qabaqçında. Yəni bax burada ən sonuncu bərabərsizlikdir. Yaxşı mı? 3 qoysaq, bax burada görürsüz. 3 qoysaq hamısı müsbət eləyir. Kvadrat və yaxud cüt dərəcə yoxdursa, birinci müsbətdirsə, o birisilər bir-birini izləyir, gəlir müsbət, mənfi, müsbət, mənfi. Burada olur mənfi. İndi kiçiyi də sıfırı soruşursa, olur mən sonsuzluqdan 1-ə qədər, birləşmə 1.5-dən 2-yə qədər. 1.5-i ala bilər. Olur bu şəkildə. Gəlin görək. Neçənci sual idi? 100-cü sual. 100-cü sualda belə bir variant var mı? Aha, var imiş. D variantı. İndi mən bunu qoyum səliqə ilə ki, siz götürə biləsiniz, həm də başa düşəsiniz. Belə yazdı uşaqlar. Belə. İndi baxaq 101-ci suala. Sol tərəfə keçirdəcəyik x-ləri. Ədədlər də sağ tərəfə. Hesablayacağıq. Mənfi x kiçiyi bərabər 8. 2x kiçiyi də mənfi 4. X böyük bərabər mənfi 8. X kiçiyi də mənfi 2-dən. İndi 2 qat bərabər seçəşinə yazacağıq. Bu şəkildə. İndi gəl görək bizə nə deyir. Deyir ki, ən böyük və ən kiçik tam həllərinin hasilini tapın. Aha. Demək bunun ən böyük tam həlli mənfi 1-dir. Ən kiçik tam həlli də mənfi 8. Bunlar da bir-birinə vuranda olur 8. Mənfi 8 vurub mənfi 1 edir müsbət 8. Belə. Sıra baxaq 102-yə. 102-ci sualda deyir ki, bu bərabər sayıdan tam ədədlərin cəmini tapın. Bu bir 4-cü dərəcədəndir, bu 3-cü dərəcədən. Ona görə onların hər ikisini 4-ə də böl, 3-ə də bölünən ədəd, yəni 12-ci dərəcəyə gətirməliyik ki, rahat olsun müqayisə eləmək. Elə bil, ortaq məxrəcə oxşayır. 12-ni 4 elə, 4-ü 12 eləmək, 3-ə bölmüşəmsə, burada yazıram 6-nın kubu. Burada da yazıram 3-ü 12 eləmək üçün 4-ə bölmüşəmsə, 4 üstü 4. Bunu da hesablayıram. 12-ci dərəcədən 216, 12-ci dərəcədən 256. Bax, bu kiçik oldu. Kiçikdən bölünür çıxanda mənfi eləyəcək. Yəni bu nəticə mənfidir. Sağda 0 varsa bunu atırsınız və işarənin altını dəyişirsiniz. Çünki mənfi çıxdı. Müsbət çıxsaydı yenə atacaqdıq. Amma işarə qalacaqdı olduğu üçün. X kvadratı minus 6x plus 5. Kiçik bərabər 0. Bu da ki, kökləri 1 ilə 5'dir. Kiçik olduğuna görə olur öz aralarında. İndi 102-ci sualda bizdən nə deyir? Deyir ki, bunu ödəyən tam ədədlərin cəmini tapın. Şurada bir şey də deyim, bunlar heç biri ala bilməz. Çünki məxrəcdədir. Diqqətli olun. 1 ilə 5'i ala bilməz. Olur 2, 3, 4. Onu da cəm eləyir. 9. Belə. Yəni burada kiçik bərabər olmaqla sizi çaşdırmasın. Əvvəlcə belə yazırıq, sonra detallı baxırıq ki, bu məxrəcdədirsə ala bilməz. Yaxşı mı? 103. Tam bu bərabərsinin həlli olmayan. Aha, yenə çaşdırıcı suallar verirlər. Axıra yaxın da diqqətli olun. Deməli, bunun həlləri, köçləri oldu 1 ilə 3. Olacaq mənfi sonsuzluqdan 1-ə qədər, birləşmə 3-dən müsbət sonsuzluğa qədər. Yəni bunu belə çəkirik. Bura olur 3, bura olur 1. Burada müsbət olur, burada da mənfi. Bunu yadınızda bir məna olaraq yadda saxlayın. İndi bunun həlləri olmayan hissə haradır? 1 ilə 3 aralığıda. Bu da olur 1, 2, 3. Vəssalam. Bunlar da cəmi eləyəcək 6. Bu şəkildə. Baxaq 104-dən. Deyir ki, bunu ödəyən neçə natural həll var? Bunun kökləri biri 4-dür, biri də mənfi 2. Belə qoyacağıq. Mənfi 2, müsbət 4. Belə yazacağıq. 5. 5 bunu ödəyir. Müsbətdir. Bura mənfi olur. Onda buna müsbət. İzləyir bir-birini. Sıfırdan kiçik bu hissədir. Olur mənfi 2-dən 4-ə qədər.
İndi mənfiçidən 4'e kadar olmağında değilim. Bəs burada neçə natural ədəd var? 1, 2, 3. Saçdırmaq üçün verib. Naturaldırsa ancaq 1'dən başlayın saymağa. 1, 2, 3 və s. 3 dənə. 4 ala bilmir. Bax, 105-ci sualım. Deyir ki, bunu ödeyen və həll olmayan tam ədədi tapın. Konkret olaraq bu mötərizə kvadratı olduğunu görsənir. Yəni, görürük. X çıxı üçün mötərizə kvadratı 0'dan böyüdürsə, bu uşaqlar, bir dənə bu 3 bunun həlli deyil. Çünki 3 olanda 0 olur. Qalan bütün hallarda bilirik axı ki, kvadrat mötərizə həmişə 0'dan böyüdür. Bu istəyir, amma ciddi 0'dan böyüsün. Deməli, bunun bərabər 0 olan halı bunun kökü deyil. Kökü deyilsə də bu nə vaxt 0 olur x 3 olanda? Əssalam, cavab 3-dür. Sonra 106-cı suala baxaq. 106-cı sualda deyir ki, x kvadratı minus 9, x plus 8-i bərabərsini ödəməyən natural ədədlərin sayını tapın. Və burada da uşaqlar, deməli, neçədən olacaq? Bunun kökləri 1 ilə 8-dir. 1 ilə 8-dir. Yenə qeyd eləyəcəyik 1 ilə 8-i. Heç birini almır. Bu böyükdür. Burada balacadır. 1 ilə 8-də neçə ədəd var? Elə 8-dən. Deməli, bunun tam həlli deyil. Neçə ədəd? 8 ədəd. Əvvəl mi? Bu da sadə idi. Sonra baxaq 107-ci suala. Deməli, 107-də nə deyir bizə? 107-də deyir ki, bu bərabərsini ödəyən tam ədəddən cəmin tapın. Hər birini ayrıqda 0-a bərabər eləyəcəyik. X eləyir 2. Çünki kvadratı 0-dırsa, özü də 0-dən. Sonra x kvadrat minus 2, x minus 3 kiçik bərabər 0-dırsa, olur mənfi 1 ilə 3 aralığı. Amma heç birini almır. Düzdür mü? Heç birini almır. 2 də bunu ödüyür. Aha. Deməli, burada hansı ədədlər var? Mənfi 1 almır. Olur 0, 1, 2. Düzdür mü? 3-ü də almır. Onda burada tam ədədlərin cəmi deyilir. 3, 10, 0 heç nəyə dəyişmir. Yəni, onu işarə eləmədim. Belə. Qaldı 108 və 3-4 dənə sual. Bunu çarpaz vuracaq. Məxrəcdə ədəd var deyənə. 6x plus 9 kiçikdir. 32 minus 4x. X-lər sol tərəfə keçsə 10x kiçik idi 23. X-də kiçik idi 2 tam 10'da 3. 2 tam 10'da 3'dən də kiçik ədədlər hansılardır? 1 ilə 2. Deməli, deyək ki, bəs burada ödəyən ən böyük tam qiymət, ən böyük tam qiymət 2. Sonra baxaq 109-cu suala. Deməli, hər tərəfi 6-ya vuracağım uşaqlar. 3x çıxasın 2x böyük bərabər 6. Mötərizəni atsam. Olur belə şəkildə. X böyük bərabər 6, 2x kiçik bərabər 19. Burada da x böyük bərabər 6, x kiçik bərabər 9, 10'da 5. İndi bu hansı ədədlər ola bilər? 6, 7, 8 və 9. 15, 15 elədi 30. Toplasaq. Yaxşı mı? Sonra baxdıq 110-cu suala. 110-cu sualda da hər tərəf 3-ə vursaq, yəni məxrəcdən azad eləmək üçün. Kiçikdir 3x, 5x çıxılsın 3x, kiçikdir müsbət 1, çünki bu mənfi 1 eləyir. 2x kiçikdir 1, x də kiçikdir 2-də 1. Ən böyük tam həllədə olacaq 0. Yəni 2-də 1-dən kiçikdə də dərs ərsində ən böyüsü 0-dür uşaqlar. Belə, izlədiyinizə görə təşəkkür edirəm. Bir də yer gəlmişən uşaqlar, kim hələ də abunə olmayıbsa, zəhmət olmasa abunə olsun ki, gələcək videolardan da xəbəri olsun, onlara bildirim gəlsin. Olurlar.